Rusya Prezidenti Vladimir Putin'in qismən səfərbərliyi elanından sonra Ruslar kütləvi şəkildə ölkəni tərk etməyə başlayıb. Avropa Rusiya üçün hava məkanını bağladığından onlar əsasən sərhəd ölkələrə üz tuturlar. Rus vətəndaşlarının ən çox axın etdiyi ölkələrdən biri də Türkiyədir. Demək olar ki, hər gün Rusiyadan Türkiyəyə 100-ə yaxın təyyarə eniş edir. Onlardan bəziləri müvəqqəti ölkəni tərk etsə də, bəziləri Rusiyaya qayıtmağı düşünmürlər. Qeyd edək ki, Moskvanın Domodedovo hava limanından Antaliyaya uçacaq təyyarəyə son bilet 650.859 rubla, təxminən 11.000 dollara satılıb.